Sən öləsən iki saatdır nə zibilə düşmüşüyü. Hoz, kibadakı mamaşa geri. Budur bax, budur bax. Zəhləm getdi təmiz. Bu evində qalıq da geri nə düşündü ki, niyə? Başa düşmədim. Evində qalırıq deyən karate eləməli. O, indiyə iki vedra süt sağmışdım. Dilber bacı, əgər sənin bu idman dərsindən, karatedən xoşun gəlmirsə, mən çox məmrunam. Os. Os. Dərsdə danışmaq olmaz. Os. El eləmin ki, düzgünlə işləyim al sizləri. Bay, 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 yorulmayasınız, yorulmayasınız. Babat. Babuş, nə var sənə? Arvatları yığmısan dalına təpiyin bir qəpikə. Geniş. Mane olma. Mane olma. Hayır, nə qarram söz soruşam da. Sən bilmirsən, hər uğurlu kişinin arxasında bir ağıllı qadın dayanır. Ha, onu başa düşdüm, sənin dalında üç dənə daxı bəs. Nə qədər çox olsa o qədər yaxşıdır. Ha, orası elə də. Os. Bəh, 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 Dilbər xanım, şəkil səni. Həyatımda eşitdiyim ən gözəl os kəlməsi idi bu. Bax, belə yerə də çək vur divara otur tamaşa elə. Qırğın səni.